And içirəm qiyamət gününə, and içirəm peşmançılıq çəkən nəfsə, insan elə düşünür ki, biz onun sümüklərini yığa bilməyəcəyik. Mütləq yığacağıq. Biz onun barmaq uclarını bərpa etməyə qadirik. Lakin insan bundan sonra da günah etmək fikrindədir. O, qiyamət günü nə vaxt olacaq deyə rişxəndlə soruşur. Gözlər bərələ qalacağı, ay tutulacağı və günəşlə ayın qovuşacağı zaman o gün insan deyəcəkdir. Hara qaçaq? Xeyr. O gün pənah aparılacaq yer tapılmayacaq. O gün qayıdış ancaq sənin Rəbbinə olacaqdır. O gün insana əvvəllər etdiyi və sonraya saxladığı əməlləri barədə xəbər veriləcəkdir. Əslində insan öz əleyhinə şahidlik edəcəkdir. Üzürlü olub-olmadığı bütün halları ortaya qoysa da.